Prezident İlham Əliyev Lənkəran şəhərinə səfəri çərçivəsində Gənclər Mərkəzinin açılışında iştirak edib. Ərazisi 1610 kvadrat metr olan Gənclər Mərkəzi respublikada ən böyük gənclər mərkəzlərindən biridir. Mərkəzin foyesində gənclərə daim diqqət göstərən ümumilli lider Heydər Əliyevin büstü qoyulub. Burada həmçinin Ulu Öndər Heydər Əliyevin və Prezident İlham Əliyevin ictimai-siyasi fəaliyyətlərinin müxtəlif məqamlarını, həmçinin gənclərlə görüşlərini əks etdirən fotolardan ibarət guşələr yaradılıb. Binanın birinci mərtəbəsində şahmat zalı və internet otağı bütün lazım avadanlıqlarla təchiz olub. İkinci mərtəbədə də Ulu Öndər Heydər Əliyev və Prezident İlham Əliyevin gənclər siyasətini əks etdirən foto guşələri yaradılıb. Burada əyləncə mərkəzində müxtəlif növ oyun aparatları da quraşdırılıb. Həmçinin atıcılıq salonu da yaradılıb. Ən son avadanlıqdan istifadə olunan salonda gənclərin bu sahədə ibtidai hazırlıq keçmələrində və onların interaktiv pnevmatik silahlardan atəş açma bacarıqlarının yüksəldilməsi üçün məqsədyönlü işlər aparılacaq. Yaradıcılıq mərkəzində gənclər həm sənət öyrənəcəklər, həm də onların əl işləri sərgilənəcək.